Əlahiddə ümum qoşun orduda, Naxçıvan əlahiddə sərhəd diviziyasında, daxili qoşunların Naxçıvan əlahiddə əməliyyat briqadasında və Naxçıvan Muxtar Respublikası Fövqəladə Hallar Nazirliyinin mülki müdafiə alayında keçirilən mərasimlərdə gənc əsgərlər vətənə sədaqət andı içiblər. Müdafiə Nazirliyindən verilən məlumata görə əlahiddə ümum qoşun orduda keçirilən mərasimdə vətən müharibəsi şəhidlərinin əziz xatirəsi yad edildi və dövlət himnimiz səsləndirilib. Naxçıvan qarnizonunun rəisi general polkovnik Kərəm Mustafayevin təbriki şəxsi heyətə çatdırılan zaman bildirilib ki, ümummilli lider Heydər Əliyevin hərbi elmi əsaslarla formalaşdırdığı milli ordu quruculuğu siyasətinin uğurla davam etdirilməsi nəticəsində işğal altındakı torpaqlarımız düşməndən azad edən müzəffər ordumuz dövlət xalq ordu birliyindən güc alaraq tarix yazdı. İnanırıq ki, bugün hərbi andı qəbul edən gənclərimiz də vətən müharibəsində şücaətləri ilə seçilən hərbi qulluqçularımız kimi torpaqlarımızın müdafiəsində cəsarətlə dayanacaqlar. And içmə mərasimi şəxsi heyətin təntənəli keçidi ilə başa çatıb.